Yaşıl Dünya naminə həmrəyli ili çərçivəsində Ağstafada ağacəkmə aksiyaları davam etdirilir. Yaşıllıq sahə bu dəfə rayondan keçən magistral yolların kənarlarında salınıb. Aksiya çərçivəsində Eldar Şamı, Sərv, Görüş, Akasiya və Tut növlərindən olan 10 mindən çox tinq əkilib. Yaşıllıq zonalarına bütün zəruri agrotexnik qulluq göstərilir. Eldar Şamı müxtəlif növ ağaclar əkdik, tut ağacı əkdik və bir gənc olaraq burada gördüyünüz gibi ağac əkdik. Bir 10 ildən sonra, 20 ildən sonra havasa kimsə gələndə deyəcək ki, bu ağacı burada mən əkmişəm, bir təbiətimizin inkişaf eləməyində nəsə mənim də bir oğlum oldu.